Zaqatalada çay yığımına başlanılıb. Rayonda tənəzzül dövrünü yaşayan çayçılığı təsərrüfatçılar əldə qalan sahələr və qulluq hesabına yaşatmağa çalışırlar. Bu ildən gözləntilərsə əlbəttə ki, müsbətdir. Zaqatalada bir neçə gündür ki çay yığımına başlanılıb. Erkən yazın yağmurlu, son günlərin isə günəşli keçməsi çay yığımını tezləşdirməklə yanaşı məhsuldarlığa da müsbət təsir göstərib. Məhsulları? Necə görünür? Yaxşı, Allah. Təmizlədi, köprə verdi, yaxşı baxdı, təmizləyirik, onu bizə məhsul yaxşı olur. Keçən ilə nisbətən baxanda bu il məhsul yaxşıdır, yəni pis deyil. Çox gözəl məhsulumuz var. Bitişi də yaxşıdır, bu yağışlardan sonra çox gözəl inkişaf. Bir günə nə qədər yığılır? Bir günə 50 kilo. Bəli. Bəlkə də çoxları üçün sadə görünən çay yığınında özünə məxsus incəlikləri var. Belə ki, çay toplanarkən 3 şərfaq deyilən bu hissə yığılır. Dadına, tərkibinin zənginliyinə görə məşhur olan Zaqatala çayının son illər yaşadığı tənəzzül səbəbindən məhsuldarlıq xeyli aşağı düşsə də, bu il 10 tona yaxın məhsul gözlənilir. Yaş çayın 1 kilogramının alış qiyməti isə 1 manatdır. Zaqatala çayı ən yaxşı çay sayılır Azərbaycanda. Tək Azərbaycanda yox, dünyada da keyfiyyəti çaylardan biri sayılır. Biz Şri Lankada olanda, bizim Gürcistanda olanda, Şri Lankada olanda analiz eləyiblər, ən yaxşı çay sayılır bizə çayımız. Bugün Zaqatala çayının alıcısı varmı? Var, əlbəttə var. Alıcısı həmişə olubdur, bu ildə var. İstehsal olunan məhsul satış üçün əsasən daxili bazara çıxarılır. Quru çayın 1 kilogramının satış qiyməti keyfiyyətindən asılı olaraq 25-35 manat arasında dəyişir. Pərvanə Mustafayeva, Vüsəli Cərçevə, Bəşir Rəhimov, Zaqatala.